maraqlı bir teatr idi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü olduğuma görə, siyasi fəaliyyətimə görə, tənqidi fikirlərimə görə, açıq sözümə görə və göndərdilər onu sütbəyən. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Ceyhun Novruzov məhkəmənin qərarı ilə 10 sutka həbs cəzası almışdı. Bugün azadlığa çıxan Ceyhun bildirir ki, şərlənərək həbs edilib, səbəb isə onun ifadə etdiyi azad fikirləridir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı üzvüyəm. 15-20 gün bundan qabaq evimə zəng gəldi ki, bəs sənədlərimi götürüb gəlişəkə, sual verdim niyə, dedilər ki, sənə qeydiyyat alacaq, mən də bildirdim ki, mən doğulandan burada yaşayıram, mənim nəyimi qeydiyyatı alırsınız. Və çıxdım evin yuxarısına, gördüm ki, polislər düzülüb evin qabağında. Bir gün ya gün yarımdan sonra evdən çıxdım və paylaşım elədim. Dolayısıyla sağ olsunlar mənə dəstək olanlar. Sonra əmmə evimə girəndə əmim evdə idi. Əmmə deyirlər ki, sən aparırıq, haçan Ceyhun gələr, onda səni buraxacaq. Əmim bildirib ki, mən müharibə veteraniyam, müharibə əliyəm. Və ona məxsus olan şəxsiyyət vəsiqəsini götürüb aparıblar. Üstündən 3 gün keçəndən sonra özüm zəng elədim bölməyə ki, bəs nə istəyirsiniz, nədir, nədir. Və mən olmayan müddətdə evimin qabağında polislə keşik çəkib. Dedim ki, götürün polisləri, mən sabah gün ortaya qədər gəlib çıxacam. Özüm getdim bölməyə, mənə dedilər ki, qonşularını səndən şikayət edir. Mən dedim ki, bu teatrdır, heç bir qonşu məndən şikayət edə bilməz. Güya ki, mən orada səs qaldırmışam, ya neynəmişəm, nərd oynamışam. Bunu da bildirim ki, qonşularımın çoxu mənim qohumlarımdır, əqrəbəmdir. Və orada ən uzaq adam da 10 il, 15 ilin qonşusudur. Heç vaxt da məndən şikayət olmayıb, nə də mən kiminləsə şikayət edəmişəm. Bu bir teatr idi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü olduğuma görə, siyasi fəaliyyətimə görə, tənqidi fikirlərimə görə, açıq sözümə görə və göndərdilər onu sütbəyə. Buradan arzum odur ki, bütün siyasi məhbuslar azad olunsun, haqqı deyən, ədaləti deyən hər zaman yüksəklərdə olsun. İnşallah Allahın köməkliyi ilə Azərbaycanımızı demokratik cümhuriyyət qurana qədər fəaliyyətimizə davam edir.